Bildiyimiz kimi Çində demək olar ki, hər şeyin saxtasını hazırlayırlar. İngilis dilində fake tərcüməsi saxta olan bu anlayış Çin bazarlarının əsas amillərindən birinə çevrilib. Bütün brend məhsullar, texnoloji qurğular və s. kimi hər bir məhsulun Çin istehsalı fake versiyasını həmçinin ölkəmizə də tapmaq mümkündür. Çin istehsalı olan məhsullara misal olaraq bir neçə nümunəni sizə təqdim edirik.